Leyla xanım, özümüzü görək. Hoş gördük. Hoş gördük, hoş gördük. İstirahət necə oldu? Mən əla dincəldim. Bəs siz? Biz o qədər də edəmədik. Niyə? Çünki ailələr seçdik. Yaz boyunca ailələrə titizliklə gələn maillardan ekip olaraq, komanda olaraq bütün ailələri seçdik. Amma bol enerjiylə yeni evim yenə də sizin görüşünüzə gəldi. Sən nəsə etdin istirahətini? Dünyaya gəldin? Gəzdim, dincəldim, tam rahat işə başlayam. Hə, getdin gəzdin. Nə gözəl, nə gözəl. Layla hanım da saç rəngini dəyişdirdi. Tatil yaradı. Yeni mövsümdə dəyişikliklər eləmək lazımdır və hətta verilişdə də biraz dəyişikliklər olacaq, görəcəksiniz. Olacaq, olacaq, hər şey olacaq. Çünki bizim yepyeni baş sponsorumuz var. O da Klass mağazaları şəbəkələri. Klass mağazası bugündən etibarən baş sponsorumuzdur. Fərqli-fərqli ailələrin qonağı olacaq və fərqli-fərqli otaqlar təmir eləyəcək. Yataq otağı da olacaq. Mətbəx otağı da olacaq, bəlkə hamam otağı da olacaq. Hər şey ola bilir yeni sezonda. Kısacası, yepyeni heyecanla, yepyeni ailələrlə, yepyeni nəfəslə, yepyeni ailələrlə biz artıq ATV-də, tabii ki də yenə də ATV-də yeni elin proqramını başlayırıq. Tabii sezon açılışını verdik. Gəlin zaman kaybetməyelim, gidelim biz kim çıkacak karşımıza? İlk şanslı ailə kimdir yeni sezonun, yeni ailəsi? Onu birazdan görəcəz. Bugünkü ailəmiz seçilib. Gedək ailə ilə tanış olaq. Siz də izləyin. Haydi. Sən də burada yaşayırsan. Gəl, bu çıxı bakın. Sən də burada yaşayırsan. Qapı açıqdır. Oy, nə yaxşı, açıqdır. Neçənci mərtəbədə qalırsan? Birinci. Yox, biz üçə qalxırıq. Sən bizi tanıdın mı sən? Baxmısan, görmüsən bizim verilişi. Adın nədir? Nuray. Nuray, nə gözəl, nə gözəl. Birinci mərtəbədə qalırsan. Harada qalırsan? Burada, burada. Burada. Burada, hə, nə gözəl. O zaman bizim ustalara çay, yemək getir də sən. Hə? Hə, getirəcəm mi? Çay getirəcəm. Gəl, gəl, gəl. Biz neçə gün bura gələcəyik. Gəl, gəl, gəl. Getdik. Bir yastıqda qocalan, bir ömür paylaşan qəhrəmanlarımız ikisi də ziyalıdır. Səringül xanım müəllimədir. Özü də bu il yubileyini qeyd eləməyə hazırlaşır. Biz elə bugünkü gözəl təmir işimizi yubiley hədiyəsi olaraq təqdim edirik. Çalışacağıq ki, müəllimənin arzuları gerçək olsun. Nə dərəcədə buna nail olacağıq, bunu sonda görəcəksiniz. Salam, xoş gəlmişsiniz. Səringül xanım. Bəli, bəli, xoş gəlmişsiniz. Necəsiniz? Mövsümün ilk ailəsi, ilk seçilən ailəsi sizin ailəniz oldu. Gəldik. Çox sağ olun, çox sağ olun. Və biz gəldiksə, demək ki, burada dəyişikliklər baş verəcək, bilirsiniz də. Görmüşük, baxmışıq televizorda. Necə oldu ki, nəvəniz yazdı, siz mi dediniz, yoxsa? Valla sizin verilişi çoxdan izləyirdim, nəvəmlə baxırdım. Elə ürəyimdən keçdi ki, mən çoxdandır bu otağı təmirini çatdıra bilməmişdik, qalmışdı, istəyirdim. Nəvəm dedi ki, mən yazaram, yazdı, inanmırdım. Ancaq indi inanmıram. Səringül xanım, bilirsiniz nə vaxtdan bizə məktub yazı? Onda heç tətilə çıxmamışdı. Hə, tətildən qabaq, tətildən qabaq yazı. Tətilə çıxdıq, dediniz ki, yəqin gəlməzlər. Dedim ki, daha yox, gəlməyəcələr. Səringül xanım 40 illikdən müəllimədir, 65 yaşında var. Artıq bu il 65 olacaq, yoxsa oldu? 65 olacaq, bəli, siz mənə elə bir sürpriz elədiniz. Aha, nə gözəl. Siz nə işlə məşğul olursunuz? Təqəqəyətləyəm. Nə gözəl, maşallah. Artıq belə bir vəziyyətim... Mühəndis idiniz. Mühəndis olmuşam, uzunca evdəyik, təqəqəyət alırıq. Siz hansı fəndən dərs deyiniz? Azərbaycan dili ədəbiyyat. Azərbaycan dili ədəbiyyat. Hatta biz geçən sezon, program sezona çıxmadan öncə, son bir aylarda da 42 illik müəllimənin otağını tamir etdik. Müəllimələr çox olub bizim verilişə müraciət edən. 5 verdi bizə, bir bakalım hələ, siz nə verəcəksiniz? Müəllimimiz. İndi bizə istəyirlərini desin. Nə istəyirsiniz, necə istəyirsiniz, baxıram. Tavan tamamilə demək olar ki, mən görürəm ki, sizin zövqünüz çox gözəldir. Təmir elədiyiniz otaqlara da söz yoxdur. Ancaq mənim bir
istəyim var ki, bu otaqda pəncərə yoxdur. Bir qədər rəngi açıq olsun. Açıq olsun. Açıq işıqlı olsun. İşıqlı olsun, olsun Aysel. O zaman çox sözü uzatmayalım. Bilirsiniz də, birazdan kim gələcək? Qaldınız. Kimlər gələcək sizin evinizə? Yeni evin ustaları gələcək. Ne bileyim, gələcək deyicək. Ay Nurkan, hələ vaxta var. Gələrlər, görərlər. O qalsın sonraya. Siz bizə neçə verəcəksiniz, onu da sonda biləcək. Biz başlayaq. Hamı getdi. Axıra həmişəki kimi mən qaldım. Nəyi görürəm, nədən xəbərim var, hamısını tez çatdıracam sizə. Əsas sizin qulağınız məndə olsun. Deməli, gördüyünüz kimi Səlingül xanımın qonaq otağının təmirə əməlli başlı ehtiyacı var. Divarlar, tavan, döşəmə, elektrik xətləri. Daha nə deyim, özünüz görürsüz də. Görünən dağa daha nə bələdçi. Amma mən yenə də sizə bələdçilik eləyəcəm. Çünki buna ehtiyac var. Evin əşyaları azdır. Görünür, otaq təmirsiz olduğundan hələlik mebel almağa həvəslənmirlər. Amma bu xalçadan çox xoşum gəldi. Rəngi də müasir. Çılçıraqları da yoxdur. Nəysə, olandan qalandan xəbəriniz oldu, indi vaxtı. Ustalar gəlsin görək işə hardan başlayaq. Baş sponsorumuz, artıq yeni baş sponsorumuz var. Aramıza xoş gəldiniz. Klass Mağazalar şəbəkəsi bugündən etibarən yeni evimin sponsorudur. Təbii. Və Klassdan bir az məlumat verim sizə. Klass Mağazalar artıq 2 ildir fəaliyyətdədir. Və sizlər üçün çox gözəl şanslar yaradıb. Bu şanslar nəyədən ibarətdir? Desəz, bütün otaqlarınızı, yataq otağınızı, mətbəxinizi, hətta hamam otağınızı, bütün istədiyiniz otaqları kredit şərtləri ilə təmir edə bilərsiniz. Nə olsa kreditlə. İnşaatçılar metrosu yaxınlığında, Əhmədli metrosu yaxınlığında və yeni Bakı Xanovda açılan çox böyük filialına gedin, siz də baxın və aşağıda gördüyünüz nömrələrlə əlaqə yaradıb, istədiyiniz otağı kreditlə rahat-rahat təmir edə bilərsiniz. Amma yeni evim komandasında ilk həftədə seçilən ailəmizin təmiri tamamilə pulsuz olacaq. Yeni evim komandası bütün təmiri ödənişsiz edir. Təbii ki də bu zamana qədər olduğu kimi keçən sezonda və bundan sonra da elə olacaq. Ustalar gəlir. Ustalar gəldi mi? Yeni evim ustaları gəlir. Səsləri gəlir. Mən getdim. Yeni evi. Bizim sevimli ustalarımız. Bu nə möhtəşəmlikdir. Hə, başındakı kaska bakın. Tam yəni bugün tam təhlükəsiz formada gəldiniz ha. Tonlu dağıdıb təşəbbüs. Hər şeyi dağıtacaqsınız. Yeni evimin ustaları elə belə fərqli görünməlidir. Tabii. Bakın bu evdə laminant yer örtüyü yox. Bu ev inşallah güzel bir şekilde tamamlanacak, güzellenecek. Ev sahipleri gelsin, tanıyamasınlar. Oldu mu? He, bak evi size emanet edeyim ama. Size emanet edeyim, eşittim. Yeni mövsümün ilk təmiridir. Gözünüzden bir şey yayınmasın, aman. Oldu mu? Açılışı verdik. 1, 2, 3, başlayın. Başladık, ne başladık? Əjdaha kimi güc var bunlarda. Otağın əşyaları ilk baxışdan gözə az dəyir. Amma əməlli iş vardı burada. Xırda şeylər çoxdur. Nəysə, əgər əski bir şey saxlamadılar. Otaq tamam boşaldı. Bizim qalib ustada nəfəs dərmədən aldı alətlərin əlinə, görək nə dedi. İşə
içində olsun, Lalə xanım təzə sponsorumuz olan klas mağazalarına seçimlərə gedib. Bir bilsəz mənim oradan necə xoşum gəlir. Ora bir baş çəkim gəlirəm. Elə iş güzaram, elə iş güzaram. Hər şeyi çatdırıram. Klas mağazalarından özümü evə necə çatdırdım bir Allah bilir. Nəriman usta görürsüz də, yenə şair xəyalı göylərdə gəzir. Biraz lirik, romantik tərif oldu. Nəysə, Nəriman usta elə əvvəllər də bu tavan işini öz öhdəsinə götürərdi. Deyir, bu işin ustası mənəm, vəs salam. Qalib usta da bu dəfə otağın divarları mənlikdir, dedi. O da burada klas göstərəcək. Nə deyirəm, tökdükləri tərə dəyər yəqin ki. Ustalarımızın gərgin işindən bu qədər, biraz da Lalə xanımdan xəbər verim. Otaqlarınızın qapısını da dəyişdirə bilərsiniz. Bunun üçün Ulduz 2233-ə zəng vurursunuz, klasın nümayəndələrindən tam dolğun məlumatı ala bilərsiniz. Artıq klasın 3-cü mərtəbəsindəyim. 3-cü və 4-cü mərtəbəsi sırf yumuşaq mebel, yataq dəstləri və qonaq otağı dəstləridir. Biz isə bilirsiniz, yumuşaq mebel, masa, oturacaqlar seçməliyi ailəmiz üçün elə uzaqdan gözəl bir rəngdə divan gördüm. Gəlin, baxaq. Çox gözəldir, otağımız böyüdür və elə iki kreslo ilə otağımıza gözəl yaraşa bilər. Gəlin, biraz da baxaq, qalxırıq 4-cü mərtəbəyə. Xanımların ən çox sevdiyi gününün demək olar ki, yarısından çoxunu keçirdiyi mətbəxi hər zaman istəyir ki, çox gözəl olsun. Bunun üçün klas sizə yenə də gözəl şans yaradır. Bax, elə yeni açılmış klas mağazalarında öz mətbəxinizi çox rahat dəyişdirə bilərsiniz. Yenə də krizi şərtləri ilə. Klasdan öz seçimi etdim. Siz də Ulduz 2233-ə zəng vurun və ətraflı məlumatı öyrənin, özünüz üçün seçim edin. Görürsünüz də, əməlli başlı işi yarı eləyiblər. Tavan deyəsən bitdi, künc kənarları vurulur. Təkəldən səs çıxmaz burada deyiblər, güc birlikdədir. Hərə öz payına düşən işi görür. Elə ona görə də işimizi vaxtında çatdırırıq. Nə deyim, bizim ustalara söz ola bilməz. Təmir çox keyfiyyətli və möhkəm aparılır. Yəni, biz əminliklə deyə bilərik ki, ev sahibləri yaxın 5 illikdə evə usta gətirməyəcəklər. Thank you.
iradi seçimi olan insanların məkanıdır Dekorya. Bugün mən də Dekoryadan gözəl dekor əşyalar seçəcəm. Qonaq otağını bəzəmək böyük məharət istəyir. Təmirdən sonra düzgün dekor əşyaları seçmək də bu dəfə də yenə mənim üstümə düşdü. Gəlin gedək. Seçirik. Bu güzgülərdə bəyəndim. Balacası da var, böyüsü də. 7 manat 90 qəpik. Söz ola bilməz. Çox gözəl xalçalar var. Bunu bəyəndim, amma bizə açıq rəng lazımdır, bilirsiniz. Xalçamızı da seçdik. Qaldı çılçıraq. Gözəldə heç bilmirəm ki, hansı birini seçək. Ay Lalə xanım, mən bunu çox bəyəndim. Gəlin onda elə, sizi qırmayım. Bunu seçirik. Mən bəyəndim. Mən bəyəndimsə, yəqin ki, ev sahibi də bəyənər. Dekoryada yox yoxdur. Eviniz üçün nə istəyirsiniz, hər bir şeyi tapa bilərsiniz. Bağ əşyaları, yataq otağı üçün, qonaq otağı üçün, bax, mənim kimi gözəl seçim edin, siz də otağınızı bəzəyin. Salam, necəsiniz? Mən yenə gəldim. Mövsümün ilk seçilən ailəsinin, Səringül xanımın otağı üçün çox gözəl əşyalar seçdim. Böyük həvəslə gedirəm otağı bəzəməyə. İzləyin, baxın, sonda nələr olacaq. Otağımızın divarlarına lazım olan rəngi əldə eləmək üçün xüsusi qurğudan istifadə elədi. Görürsünüz də Nurkan bəyin nələrdən xəbəri var. Artıq otağımızın divarlarının rəngi hazırdır. Mən bir baxım görüm bu Nəriman usta tavandan nə istəyir? Bu tavanda nə var axı belə bitmək bilmir? Bitdi deyir, yenə görürəm əli yuxarıda əlləşir. Vallah, mən baş açmadım. Bir az da gözləyim, görüm bu işin axırı necə olacaq. Aha, deyəsən qapı döyülür. Bu saatda görəsən kimdir gələn? Yəqin Lalə xanımdır. Bu vaxt Lalə xanımın burada nə işi var? Doğru, doğru. Bəlkə Nurkandı. Kimin gəldiyini bilməyin bir yolu var. Gedib qapını açmaq, görək kimdir də gələn. Tavanı qurursa, mənim əlim olur. Bəli, artıq tavanı emisiyasını qurduq. Bu tavanda deliklər nədir bu?
Bəli, onu Lalə xanım tapşırığını vermişdi. Niyə ki, spot qoyulacaq? Amma güzel fikirdir, hə? Çox qəşəng olacaq. Məncə ev sahibi bunu gözləmir. Hə, ev sahibləri sevinəcək amma. Bəli, bəli. Gəldilər mi ev sahibləri? Xeyir, xeyir. Buraxmadınız da kimsə yerə? Kimsə. Ooo! Gözəl bir rəng. Nə zaman, sabah bitər mi burası artıq? İnşallah. İnşallah olsun, tamam, sən yorulmayasın. Ben gideyim. Artık sabahdakı final günü olabilir, hə? Bakarız da, siz bitirin. Telefon edin, arayın, biz de geliriz. Üstünde hele çok evler var. Görüşmek üzere, Neriman. Bütün üstüm bulaşmış, inşallah. İşleyen adam bulaşır da. Hadi sağ ol. Hə, bu da Səringül xanımın spot işıqları. Bax, bu ona əsl sürpriz olacaq. Onlar elə bilir, biz sadəcə çılçıraqla bu pəncərəsiz otağın ışıq işini həll eləyərik. Amma bizim ustalar və Lalə xanımın məsləhəti ilə otağımızı daha da işıqlı elədik. O ki, qaldı divarlarımıza, rəng işi bitdi. Son əsas iki işimiz qalıb. Otağımızın təmirinin ən vacib məqamı, divar kağızı və döşəməni yeniləmək anı gəldi. Burada bir dəqiqə belə boş keçmir. Deməli, sizə onu deyim ki, divarlarımızın bir hissəsi boyandı, digər isə dekor üçün divar kağızı ilə bəzəndi. Döşəmənin rəng seçiminə söz ola bilməz. Ən müasir seçimdir. Lalə xanıma burada xüsusi təşəkkür mənim adımdan. Çünki bu seçimi çox bəyəndim. Birazdan daha detallı hər şeyi göstərəcəyik. Əsas otağın usta işi bitdi. Təmizlik məqamıdır. Ay, selamünaleyküm. Hoş geldiniz Nurkan Bey. Hoş geldiniz. Sağ olun. Ne var ne yok sizde? İşler nasıl? Bitirdik. Bitirdiniz artık. Ellerinize sağlık. Muhteşem olmuş. Galip, Berman sağ olun. Sizler de altta gününüz yeniedim@gmail.com unvanına maillerinizi, mektuplarınızı yazın ve sıranızı gözleyin. Biz mutlaka Galip Usta ile Neriman Usta ile sizin kapınıza da gelip evinizi tabii ki de tamir edeceğiz. Her şey bu temennasız, parasız, pulsuzdur. Siz yazmaya devam edin. ATV ekranından ayrılmayın. Birazdan burada final heyecanı. Doğru mu? Ellerinize sağlık bir kez daha. Çok sağ olun. İnşallah görüşürüz. Görüşürüz. Hep beraber gidelim. Buyurun. Ceyhun müəllim, xoş gördük. Xoş gününüz olsun. Yeni mövsümdə ilk görüşümüzdür. Bayaqdan yolunuzu gözləyirəm. Sizin təmizliyiniz bizə çox vacibdir. Bəli, yeni mövsümdə, yeni evin verilişində 166 təmizlik xidməti yenə də sizinlədir və sizin qulluğunuzdayıq. Yaxşı, bəs xanımlar hanı? Xanımlar gəlmişlər, hal-hazırda gözləyirlər. Buyurun xanımlar, gəlin. Ceyhun müəllim, yeni mövsümdə tamaşaçılar arasında yeniləri var. Xidmətiniz barədə bir xatırlatma eləyərdiniz. Sizdən xəbər tutmayanlar da xəbər tutsun. 166 xidmətində yük daşıma, evakuasiya xidməti, ambar xidməti, xalça yuma, təmizlik xidməti mövcuddur. Hətta ustalığımız belə var. 166 call centrinə yığaraq müştərilərimiz bizim şirkətimizin işləri haqqında məlumatlar ala bilərlər. Bilirəm, 166-da bütün xidmətlər var. Xanımlar buradadır, deməli otağımız gül kimi təmiz olacaq. Buyurun xanımlar, başlayın. Buyurun xanımlar, işə başlayın. Hey!
Mən Ceyhun müəllim, xanımların işindən çox razı qaldım. Amma sizdən bir xahişim var. Buyurun. Ailəmizin köhnə divanı bir balaca ləkəlidir. İstəyirəm xanımlar kimyəvi təmizləmə vasitəsilə bu divanı yaxşıca təmizləsinlər. 166 təmizlik xidməti olaraq demək istəyirdik ki, bizim əsas işlərimizdən biri də yumşaq mebellərin kimyəvi təmizlənməsidir. Və bugünkü bu gördüyünüz divanı da biz əvvəlki vəziyyətinə qaytaracaq və bu olacaq təzə bir divan. Heç bir şübhəmiz yoxdur. Xanımlar, buyurun, işinizə başlayın. Buyurun, xanımlar. Bu da tamamlandı. Biz sizin işinizin keyfiyyətindən çox razıyıq. Tamaşaçılar da xidmətinizdən istifadə edib xeyrin görərlər. Bizdə evlərin, villaların, obyektlərin təmirdən sonra gündəlik təmizliyi də mövcuddur. Hətta 4 saatlıq, 8 saatlıq paketlərimiz var ki, müştərilərimiz zəng edib sifariş edə bilərlər. Çox gözəl. Biz sizə təşəkkür edirik. Növbəti evdə görüşərik. İnşallah. Sağ olun. O, 166 yük daşıma otağımızın yeni əşyalarını gətirdi. Birazdan görərsiz Lalə xanım ailəmizə necə gözəl əşyalar alıb. Lalə xanım evə daxil olanda, görəsən ev sahibi öz evini tanıyacaq? Təmir, dekor işi mükəmməldir. Ooo, Furkan. Ne güzel. Çok güzel. Divar kağızları da çok güzel olub. Klas mağazalarından seçtim. Hem de divar da boyayla, boz rengi de çok güzel olub. Özdeki özel bir şirkette boyasını zaten gittim. Seyircilerimiz de gördü, gittik. Sağ olsunlar bize yardımcı oldular. Erkan Bey, çok teşekkürler. Kapınızı açtınız, yardımcı oldunuz. Boyayı boz rengine dönüştürdük ve getirdik ustaların yanına bıraktım. Gittim, onlar da işi tamamlamış. Sağ olsunlar. Səringül xanım, Yusuf müəllim, necəsiz? Çox sağ olun, çox sağ olun. Çox sağ olun. Yəqin ki, yanınızdakılar nəvələrinizdir. Bəli, nəvələrimizdir. Siz də nəvələrimizdir. Bu, sizə məktub yazan nəvəmdir. Nə yaxşı həvəslə gəliblər. Yeni otaqlarını görmək həvəsidir bu. Əlbəttə, bundan ötürü çox tələsirdilər. Gecə gündüz soruşurlar, necə olacaq, nə cür olacaq. Gedək görək, necə olacaq. Siz özünüz nə düşünürsünüz? Evinizdə nələr baş verib? Elə bilirəm, yaxşı olar, gözəl olar. Möcüzələr olacaq bizim üçün. Çox qəşəng olacaq, çox duman ki. Nurkan bəy və Lalə xanım evdə sizi gözləyir. Gedin, daha çox intizarda qalmayın. Gedək. Gedin. Öncəliklə, başda bizim yeni baş sponsorumuz olan Klas Mağazalar Şəbəkəsində çox təşəkkürlər. Yeni sezonla sizlə ailələri sevindirmə inşallah devam edəcəyiz. Sizlə başladık inşallah uğurlu olsun. ATV-yə də bizə də klasa da uğurlu olsun. Klasla neçə ailələri sevindirib otaqlarını gözəlləşdirəcək. Siz də müraciət edin. Verilişimizə qatılmaq istəyənlər. Mütləq yenievim@gmail.com ünvanına, mail ünvanımıza otağınızın şəkillərini, ailə üzvlərinizin şəkillərini, ünvanınızı və telefon nömrənizi göndərin. Ki, seçilən ailələrdən biri də siz olasınız. Çoğu zaman bizim ekipdən, komandadan deyirlər ki, numaraları yoxdur. Lütfən diqqətli olun, numaralarınızı bırakın. Amma verilişə müraciət etməyin. Təmirsiz evinizi təmir eləmək istəyirsinizsə, bunun üçün Klas sizə çox gözəl şans yaradır. Geniş bir şans yaratmışdır. Doğrudan da geniş. Ona görə ki, Klas mağazalarından
siz təmirinizə lazım olan bütün tikinti materiallarını, mebelindən tutmuş, döşəməsinə qədər hər bir əşyanı kreditlə götürüb otağınızı rahat təmir edə bilərsiniz. Peki, vəsiqəsi ilə bunu əldə edə bilirsiniz. Zəng vurub operatorlardan ətraflı məlumatı ala bilər. Özəlliklə yeni evim adından gidən müştərilərə özəl indirim. Gözəl indirimlər olacaq. Çox təşəkkürlər Klas mağazasına. Ondan sonra gördüyünüz bu halıdır, ondan sonra bu gördüyünüz masadır, oturacaklar. Hər şey bundan, bunlar amma dekorya mağazasından gəldi. Siz də mütləq evinizə təmirdən sonra və ya otağınızı dəyişdirmək istəyirsinizsə, fərqli əşyalar almaq istəyirsinizsə, mütləq dekoraya üst tutun. Ona görə ki, çox sərfəli qiymətlərə çox gözəl dekor əşyaları əldə edə bilərsiniz orada. Üstəlik, yepyeni məhsulları gəldi, yepyeni modellər var, hətta daili kredit də var onlarda. Ha, bir də seyircilərimiz alışmış ki, evdə pərdə olsun, elegant, incinmə bizdən. Gələn evdən artıq elegant pərdələrini göstərməyə başlayacaq. Burada bizdə pəncərə olmadığından seçə bilmədik. Bəli, elegant pərdə. Seni elegant mağaza, səni yalnız buraxmadıq. Gələn evdə, gələn hafta sizinləyiz. Təşəkkürlər və unutmuşduq. Təmizlik xidməti, 166 təmizlik xidməti. Bakın, bu gördüyünüz təmizlik, əşyalar təmizlikdən sonra gəldi. Kim etdi bunu? 166 təmizlik şirkəti etdi. Ceyhun Bey, çox təşəkkürlər. Unutmadık sizi. 166-da daha nə yoxdur? Kimyəvi təmizlik, yumuşaq mebillərin. Eski divanını təmizlədik ev sahibinin. Pərdələrin hətta təmizliyi. Halı yıkaması, hər şey var. Bütün yükdaşıma, təmizliyə aid nə varsa mütləq evinizi, ofisinizi, bağınızı təmizlətdirmək istəyirsinizsə, zəng vurursunuz 166 qaynar xəttinə və operatorlarla əlaqə yaradıb məlumatları toplayırsınız. Çox təşəkkürlər bütün sponsorlarımıza. Artıq ev sahiblərinin gəlməsi nə qədər qaldı? Gəliblər artıq. Gəlmiş, dakikalar da qalmış, aşağıdadırlar. Aleyküm. Buyurun, buyurun, buyurun. Ne güzel, ne güzel, çok güzel. Işıqlı, qəşəng. Ne güzel. Qəşəng. Görsə bax buna deyirlər. Dediyimdən də güzel olubdu. Çok yaxşıdır. Gözlədiyimizdən də artıqdır. Çok güzeldir. O qədər ürəyə yatan, o qədər belə işıqlı, həm də adamı sakitləşdirən bir otağa çevrilib. Nəvələr deyəsən otağı heç tanımayıb. Hə, əvvəl hara, indi hara. Sərin Gülxanım, bizim bu işimizə neçə qiymət verdiniz? Nə bilim, 6, 7, 8, 10, 10 da 10. Mən 5 verirəm, Yusuf da onun kubunu. Nə gözəl. Heç belə qiymət verən olmamışdı. İlk bölümün ilk ailəsi. Lalə xanım, sizə bir xəbər də verim. Sabah Cavidan nəvənin ad günüdür. Aaa! Cavidan. Sən də hər şeyi bilirsən, ha. Nə gözəl, nə gözəl. Təbrik edirik. İndi hədiyə... Elə nənənin də yubileyidir. Ona görə də elə bu mənim üçün bir sürpriz oldu. Nə gözəl, nə gözəl. Bax, biz hədiyə verməyi çox sevirik. Çox sevindik, həddindən artıq sevindik. Bu, böyük xeyirxahlıqdır, bu, böyük yaxşılıqdır. İnsanlara yaxşılıqdır, bizə yaxşılıqdır. Çox sevindik, həddindən artıq sevindik. Valla, söz tapmıram deməyə. Sən neyi beğenmişsin? Hər bir ailə bizdən sonda belə razı qalanda, mən də elə sevinirəm. Bu da bizim uğurumuz. Çox sağ olun ki, siz bax, belə bir şərait yaratdınız bizim üçün. Bundan ötürü demək, mən sizə, sizin kollektivə böyük minnətdarlığımı bildirirəm. Sponsorlarımıza təşəkkür edirik. Allah sizin canınızı sağ eləsin, Allah sizin belə zəhmətinizi hədər eləməsin. Verilişimizi uzun ömürlü eləsin. Uzun ömürlü, ailələrsiniz, əlbəttə, əlbəttə. Uzun müddətli olsun. Biz də təşəkkür edirik yenə də bütün dəyərli sponsorlarımıza ki, ailələri sevindirməyə bizə şans yaradıb. Amin. Kaş sponsorlarınız həmişə belə olsun, klas kimi həmişə sizə kömək eləsin, siz də bu cəmaata bu xalqa kömək eləsin. Təşəkkür edirik. Bugünkü ailəmiz Səringül müəllimənin
və Yusif müəllimin otağını təmir elədik. Siz də izlədiniz. Biz də sizinlə sağollaşırıq. Sağ olun. Gedirik. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Xanımın qonaq otağını tamamilə yenilədik. Hər şey sizin gözlərinizin qarşısında oldu. İndi otağın əvvəlki vəziyyəti və son görüntülərini görürsünüz. Müqayisə olunmayacaq dərəcədə dəyişiklik var. Döşəmə, tavan, divarların möhkəmliyi və divar kağızları üzərində ustalar xüsusi tər tökdülər. Evin təmizlik işi də görüldü. Və ən maraqlı məqam otağın yenilənən əşyalarıdır. Masa, yumuşaq mebel, aksesuarlar zövqlə seçildi. Nəticədə ev sahibi kimi ümid edirəm elə sizlərin də ürəyincə oldu. Özünü tərif olmasın, sözün düzü elə biz də öz işimizi bəyəndik. Komandasını çağırdınız, onlar gəlib evinizi təmir elədilər. İşi bəyəndiyiniz üçün Lalə xanıma, Nurkan bəyə də 5 qiymət verdiniz. Otaqdakı yeniliklərdən nəyi daha çox bəyəndiniz? Birinci növbədə bu işıqlar çox xoşuma gəldi. Bu otaq həmişə qaranlıq kimi gəlirdi mənə. İndi isə həddindən artıq işıqlı, gözəl, elə bil ki, bir təzə günəş çıxıb bu otağa. Bizim komandaya arzularınız varmı? Ürək sözüm odur ki, həmişə onların yolu işıqlı olsun. Həmişə günəş doğsun yollarında. Günəşli, işıqlı, geniş yollarla daha böyük zirvələrə getsinlər, ucalıqlara çatsınlar. Neçə-neçə yeni nəslin biliyində, elmində əməyiniz olub. Sizin kimi qocaman müəllimənin evini təmir elədiyimiz üçün biz də sevincliyik. Sizə can sağlığı arzu edirik. Çox sağ olun. Elə bil ki, mənim işimi siz bir növ yekunlaşdırdınız. Demək, özümün də bu illəri yubileyimdir, o yubileyimə böyük bir hədiyə elədiniz, sürpriz elədiniz. Demək olar ki, mən heç vaxtı heç kəsdən belə bir hədiyə almamışam, gözləməmişəm də. İndi isə çox sevindim, çox sevindim doğrudan da. Mən də sizin verilişinizə uzun ömür arzu edirəm. Sizin sponsorlarınıza təşəkkür eləyirəm, minnətdarlıq eləyirəm. Çox sağ olsunlar ki, bu işdə onlar da sizə kömək olur. Allah da onlara kömək olsun. Klass Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə yeni mövsümdə ilk ailəmizin verilişinin sonuna gəldik. Bütün dəyərli sponsorlarımıza çox təşəkkürlər. Bunlar kimlərdir? Dekorya Mağazası, ondan sonra 166 Təmizlik və Yükdaşıma Şirkəti və Elegant Pərdə. Təşəkkürlər. Gələn həftə də verilişimizi izləməyi unutmayın. Sonda isə qiymimə görə Nizami Molun 2-ci mərtəbəsində yerləşən Paulina Butika dərin təşəkkürümüzü bildiririk. Bu arada bizləri və bütün yeni evimdə olan bütün məlumatları Instagram adreslərimizdən də takip etməyi unutmayın. Və maillərinizi yazmaya devam edin. Sağ olun, hər birinizə uğurlar.